Vicdan özü insana daxilən, fitrətən verilmiş bir şeydir. Çünki deyir, insan bəzi şeyləri bilməsə də vicdanla bir şeylər hiss eləyir. Yəni vicdana ona imkan vermiş ki, bu addımı atsın. Yəni belə deyək də, daha çox pis eləmək istəyir, son anda deyir ki, vicdanım əl verməli dedim, Allaha tapşırdım. Elə bu fitrətlə əlaqəli bir şeydir. Amma bəzi şeylər var ki, Allah qorusun, insanın mühitdə qazandığı travmalar, xüsusilə də valideynlərindən keçirdiyi travmalar, uşaq vaxtı qazandığı travmalar, hansı ki o belə deyək, ətrafda, çevrədə gördüyü negativ hallar onun vicdanına bilavasitə təsir göstərən amillərdir. Məsələn, mənfi cəhətləri göstərə bilər, müsbət cəhətləri göstərə bilər. Deyək ki, bir uşaqda o belə bizim leksikonda tez-tez işləndə öz o atı at yana bağlasan məsələsi. Yəni deyək ki, bu həqiqətən fitrətən paş bir uşaqdır. Fikir vermirsinizmi? Məsəl üçün əksəriyyət bizim gənclərimizin, istər oğlanlı, qızlı, bir yaşa qədər necə belə bir xoş auraları, bir mübarək simaları olur. Bir yaşdan sonra baxırsan ki, bu uşağın, yəni belə deyək də, elə bir ki, görən də deyər ki, elə bir 50 il yaşayıb, ikinci 50 ilin yaşayıb, misal üçün deyirəm ha. Elə bir ki, sanki o deyil də, yəni nəsə bir şeylər onun körlüyüb. Nədir o? Günahlar. Vicdana ən çox balta vuran günahlardır, haramlardır, pisliklərdir və mənfi auradır. Deyək ki, mənfi aura dediyimiz ki, bir insan əlbəttə, qardaş, oğrularla, davamlı belə deyək də, o mənəm deyənlərlə və davamlı insanları belə deyək də, baskı edib aşağılamağa çalışan bir mühitdə oturub durursa, əlbəttə oranın nəmini qapacaq.